Mən Ataya Bayram, Melli Muradoğlu. Axtarıram, Şıxlıyev Cuma durdunum. Qərar verdim ki, öz doğum atamı axtarım tapım. Mən keçmişimi, yəni dünənimi yəni, tanımaq istəyirəm. Mən kiməm, kimin oğluyam. Mən Babayeva Gülbəniz, İspəndiyar qızı. 58 yaşım var. İlk dəfə mən Zaqatalada ailə həyatı qurdum. Qaynanam məni istəmədi. Oğlundan məni ayırdı, məni çölə atdılar. İlk sevgim belə paramparça oldu. Mənim qonşumuza bir gəlin var idi, Türkmenistan'dan gəlmişdi. Mənim də əzablarım çox idi. Atama dedim, ay ata, mən də gedim istirahətə, Türkmenistan'a. Atam dedi, qızım nə olar, get. Orada bir oğlanla tanış oldum, Cumadurdu. Ondan ailə həyatı qurdum. Mən Cumadurdunu çox sevirdim. Bizim böyük bir sevgi hekayımız var idi. Bir vaxt gəldi ki, mənim 3 aydan sonra Cumadurdu ilə evliliyim bitdi. Onunla da xoşbəxt ola bilmədim. Onunla da ailə həyatım paramparça oldu. Mən Cumadurdudan ayrılanda hamilə idim. Bayram xoşbəxt bir uşaqdır ki, o böyük bir sevginin bəhrəsidir. Bilmirdim evə kör peşman necə qaydım. Havalimanında bir vayenli oğlanla tanışdım. Onunla da mən Azərbaycana qayıtmadım. Ata adlı vayenli oğlana getdim. O mənim evladıma 9 il sahib çıxdı. Mən 93-cü illərdə müharibə düşəndə mən yoldaşıma dedim ki, ata, bizim Azərbaycanda müharibə gedir. Mən ora getməliyəm. Mən onu orada tərk edib geri qayıdıb Azərbaycana gəldim. Hərdən elə olub ki, uşaqlar deyib ki, sən mənim atam var, sən atan yoxdur. Yəni, gəlmişəm evə, anama deməmişəm, biz gizlindən oturmuşam bir köşkdə, oturub ağlamışam, istəmişəm, yəni, mənim də atam olsun. Yəni, ömür boyu yəni, gözüm yollarda qalıb ki, yəni, atam kimdir, nəçidir. Bəzi sözləri indi anama deyə bilmirəm. Dərdimi, sərimi, yəni bölüşə bilmirəm. İndi atam olsaydı, bəzi sözlərimi indi atama deyərdim ki, ata... Nasıl gittin bırakıp da Şimdi kaldım ortalıkta Çok yalnızım buralarda Neredesin baba? Mən onu həmişə anlattım, bəli. Həmişə atasını soruşanda dedim, balam, gələcəkdir. Bir gün gələcək. O da sənə yiyə duracaq. Bir gün deyəcəklər, bayramın atası var. Atasız deməyəcəklər. Bir 20 yaşım olardı. Anam həqiqətləri açdı mənə, dedi ki, o... Yəni, atan Türkmenistandadır. Hamı mənə yan baxırdı. Hərə bir söz deyirdi, eşidirdim, qulaqlarım eşidirdi. Deyirdim ki, qonşuma, toya, xeyrə, şərə gedəndə mənə də deyin, mən də sizlə çıxın. Məni tək qoyurdular ki, mən boşanmışam. Kimsəyə anlatamam, çıxmaz sokaqlarda bitti sonu. Bircə dəfə olsa mən istəyərdim mənim evladım atasını görsün. Uşaq vaxtı anam mənə nağıl danışanda deyirdim ki, yəni mənə istəmirəm, mənə nağıl danışma. Mənə atamdan danış, atam qoxusunu istəyirəm, atam neyini istəyirəm. Nə ağlarsın benim zülfü siyahım Nə ağlarsın benim zülfü Ata, sən iynə, qoxuna, əsrətəm Darıxmışam sən mötəri Səsimə səs ver, ay ata Bu da gelir, bu da geçer Ağlama Bu da gelir, bu da geçer Ağlama Bayram, gel. Bayram öz atasını axtarır.
Ata da Nərgizi axtarır. Bax, burada oturub. Bayramın atasının axtarışı sujetini izləyərkən götür Faiq mikrofonu. Dedim mi ki, kaş ki kızım Nərgiz də mən axtarıydı belə. Səni öz kızın, öz övladın axtarsan, neyini yərdin? Nərgizin şəklini əldə eləmişəm, indi göstərəcəyəm sizə, amma mən bilmək istəyirəm ki, neyini yərdin? Bağırma basıb, hönkür hönkür ağlayardım. Gələrdin o sujeti görəndən sonra yürüyərək gələrdin. Ver Bayrama mikrofon. Bayram, atanın adı nə oldu? Şəxliyev Cumadurdu. Nə? Şəxliyev Cumadurdu. Cumador? Cumadurdu. Cumadurdu? Cumadurdu. Türkmenistan'da. Bəli. Türkmenistan'dan da bizi ne kadar izleyenler var. Neçə yaşın var? 38. Hiç vaxt atanı görməmiz. Xeyr. Hiç o da axtarmayıb. Xeyr. Bu sizin ikinci dəfə ailə qurduğunuz kişi də Türkmenistanlıydı. Bəli. Onunla orada sən neçə il yaşadın? 7 il. Elə bil ki, 9 il övladıma atalıq elədi. Yox, uşaq 5 yaşında olanda mən uşağı götürüb gəlmişəm Azərbaycana. Aha. Mən 4 ildə alver eləmişəm, gedib gəlmişəm, ancaq ondan boşanmışam, 93-cü ildə. Hə, 9 il, yaxşı. Bu, bircə dəqiqə, üzr istəyirəm, icazənizlə. Rəsmi. İcazənizlə, aha. Deməli, 9 il Türkmenistanda oldun da, getmək, gəlmək hamısı birlikdə. Bu 9 ildə heç cəhd elədin mi ki, uşaq öz atasını görsün? Yox, Xoşqədəm xanım, mən özüm ona razı olmadım, belə ki, mən 3 aylıq bətnimdə olanda mən onu uşağa götürüb çıxmışdım orada. O özüm mü çıxmışdı, yoxsa o səni məcbur eləmişdi? Yox, mən özüm çıxmışam. Niyə? Uyğunlaşa bilmirdim. Yəni, uyğunlaşmaq nə mənada deyilsin? Türkmenistandan bura gəlib xanım. Yox, gəlmək istəyirdi. Uyğunlaşa bilmədim. Vəziyyət orada elə bil ki, 60-70 dərəcə isti bir dənə vaqonun içində yaşayırdım. Sən ora necə gedib çıxmışdın? Mən ora bizim qonşumuzda, atamın xalası o qızıdır, qonşumuzda Türkmenistanda yaşayırdı. Anası gəli gedirdi, mən dedim, atam, mən də gedim də gəzməyə. Getdin gəzməyə, orada cümadə ordunu tapdın. Elə orada onunla tanış oldum. Yaşlıydı səninlə? Yox, yox, caman. Elə eyni özü kimi adam idi. Çox, bə niyə ayrıldın onunla? Özüm demirəm, istəyə dözə bilmədim. Axı, yenə qayıt. Yaxşı, bəs ikincidən, xahiş edirəm, dostlar, icazə verin. Mən bütün işimi görüm, bitirim, sonra fikrinizi bilim. İkinci dəfə Elmir müəllim, mən qulağımın sırğasını gəldim. Bir dəqiqə, Diyan, nəsə mənim suallarıma cavab edin. Bu ikincidən niyə ayrıldın? İkincidən ayrılma məqsədimi deyim də. Gəldim ki, sırğamı satdım, gəldim aeroporta. Aşqabadın özünə. Orada mən bilet almışdım. Azərbaycana gəlməyə. Həmin biletimin də elə bil ki, içəri girməyə qoymurdular ki, veşim var, veşimi götürməyə. Orada bir dənə vayenli oğlan var idi, savdat aparıb gətirirdi. Mən də, yəni, yalan yoxdur. Mən dedim ki, mən yalan danışmayacağım. Nə var, onu deyirəm. Gəldim, orada gəldi, oturdu. Nəsə, Azərbaycanlı gəlin də var idi. Dedi, Gülbəniz, sən qayıtma, bu oğlanla gəl, tanış ol. Mən deyim, mən başıma bu işlər gəldim. Ah, xanım, sən hamiləydin, bətrində üçün. Mən onu bilmirdik, yox. Hələ bilmirdik. Onu bilmirdik. Üç aylıq uşaq bilmirdin ki, sən. Yox, onu bilməmişəm. Yaxşı, aydındır. Onu bilməmişəm, yox, yox, onu bilməmişəm. Gəldim, getdik rayona, Tecin şəhərinə. Geri qayıdıb getdik ora. Orada da biraz buradan, oradan yemək. Həmən oğlandan tanış oldum. Həmin oğlandan tanış oldum. Elə aeroportdaca götürdünüz, getdiniz, nə isə, getdin ora. Orada da bir həftə, 10 gün qaldıq. Axı, sən Türkmenistana öyrəşə bilmirdin, bu istizat səni öldürürdü, nətər öyrəşdin ona? Nə bilim, orada, o mən getdiyim oğlan vaqonda yaşaydı. Elə onda qaydırdınsa, qurban olun sənə, ərinin yanına qaydırdın. Bu uşağı 38 il niyə dədəsiz bu? İki kəndin ortasında
çayın üstünde bir dənə vaqonda yaşayırdı oğlan. Hə, o isti şəraiti sən. Mən ona dözə bilmədim. Bəs bu ikinci harda yaşayırdı? İkinci Tecin şəhərində. Bilirəm, ey Tecin şəhərində. Villaydı, nə idi, nədə yaşayırdı, yaxşı, oteldə yaşayırdı. Yaxşı yaşayışı var idi, hər şey var idi, vayın oğlan idi. Onunla da elə bir... Gəl onda belə deyək də, Gülbəniz. Yəni, sən istiyə görə yox. Şəraitinə görə gəldin. Şəraitinə görə aydındım. Şəraitinə görə aydındım. Aydındım. Yaxşı. Hə, neysə, ayrıldın, ayrıldın 38 ildə bu uşaq, 9 ilini orada qaldın. Bu 9 yaşında olanda uşağın artıq bura gəlmək istəyəndə nə yaxşı gedib o cuma dördünü tapıb demədim bu sənin balanı. Yox, Xoşqədəm xanım, mən onu 5 yaşında gətmişəm evə. Necə? 5 yaşında gəlib. 5 yaşında. 3 ilimiz belə bir ki, mənim... 5 yaşında niyə aparıb deyirəm, göstərmədim? Bu yazıq uşaq, yazıqda axı. Bax, özün də əziyyətlə böyütmüsən, əziyyət çəkmüsən. Bu uşaq niyə ata həsrəti qalsın?